içmeyeceğim. Ve siz de mektebe gelmeyeceksiniz. En az hiç olmazsa burada 3-4 ayak yolu tükilmeyene kadar. Siz de gelmirsiniz, ben de gelmirəm. Bu video İmişli rayon, Aranlı kənd, bir sahili tam orta məktəbində çəkilib. Məktəbin qarşısındayıq, mövzunu araşdırmaq üçün gəlmişik. Məlum videonu məktəbin ibtidai sinif müəllimi Leyla Necəfquliyeva çəkib. 16 ildir bu məktəbdə çalışır, deyir. Məktəbdə şagird çoxdur, sanitar qovşağı isə az. Ona görə də tənəffüs zamanı sanitar qovşaqlarının qarşısında növbə yaranır. Nəticədə şagirdlər dərsə gecikir. Elə bir təsadüf yarandı ki, yəni uşaq həmən vaxtda ağlayıb içəri girəndə mən lap pis oldum və özümdən asılı olmayaraq özümü itirdim və əlimdə telefon olaraq şikayətimi bildirdim ki, mən 2 gündür bu məktəbdən uzaqlaşacağam və şagirdlər siz də gəlməyin. Mən gedib bu problemi həll edib gələcəm. Bizə söz verdilər ki, narahat olmayın. Yanvar ayında artıq yeni məktəb tikiləcək və heç bir problemləriniz olmayacaq. Ümumiyyətlə, İmişli rayon Aranlı kənd tam orta məktəbi 12 sinif otağından ibarətdir. Dərslər 2 növbəli keçirilir. Burada 477 şagird təhsil alır. Məktəb tam qəzalı vəziyyətdədir. Bu şəraitdən valideynlər də narazıdır. Onların əsas istəyi yeni məktəb binasının inşa olunmasıdır. Biz xahiş edirik ki, adiyyatı qurumlardan bizim səsimizə səs versinlər. Bizim məktəb çox bərbat haldadır. Tavan yox, pol yox, pəncərələr bərbat halda, uşaqlar xəstələnir. Burada məktəbin tamam yararsızdır. Bunun təmirə ehtiyacı yoxdur. Bura yenidən məktəb tikilməlidir. Bizim də cəmiyyətin də tələbi odur ki, bu məktəb tikilsin. Məsələyə Mil Muğan Təhsil İdarəsindən də rəsmi açıqlama verildi. Bildirildi ki, Leyla Necəfquliyevanın qeyd etdiyi məsələ qısa zamanda həllini tapacaq. Qeyd olunan kəndə, məktəbə yaxın Aranlı 2 nömrəli tam orta məktəb, Qızıl kənd tam orta məktəbi, Çaxırlı kənd orta məktəbləri yenidən tikilmiş və inşa edilmiş və şagirdlərin istifadəsinə verilmişdir. Bildirirəm ki, Aranlı 1 nömrəli tam orta məktəbi də layihələndirilib və dövlət proqramına salınmışdır. Tikintisi bu tədris ilində başlanması gözlənilir. Beləliklə, İmişli rayonun Aranlı kənd bir saylı tam orta məktəbinin müəllim və şagirdlərinə bir qədər də səbirli olmaq qalır. Qeyd edək ki, son illər İmişlidə 46 təhsil ocağı üçün yeni bina tikilib və ya mövcud bina əsaslı təmir olunub. Elnur Ələkbərov, Fərid Fəyazoğlu, Günel Habilqızı, ASTV Xəbər.